Anım günündə başdan ayağa qırmızı geyinərək şəhidlər xiyabanına gələn qadının fotoları sosial şəbəkədə müzakirəyə səbəb olub. Qala TV xəbər verir ki, həmin görüntülər insanlar tərəfindən bir mənalı qarşılanmayıb və tənqid olunub. Yayılan məlumatlarda həmin qadının Abşeron rayon səhiyyə şöbəsinin müdürü Mehriban Qaralova olduğu iddia edilir. Bakıda yol nəqliyyat hadisəsi olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, sentyabrın 27-sində saat 20 radələrində Qaradağ rayonunun Qobustan qəsəbəsi ərazisində Abşeron rayon sakininin idarə etdiyi VAZ-2104 markalı avtomobillə yolu keçən qəsəbə sakinləri Adil Canatovu və Tərlan Şahpələngovu vurub. Nəticədə piyadalar aldıqları xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Baş İstintaq və Təhqiqat İdarəsi tərəfindən araşdırma aparılır.